O günləri bu oğlan orada çıxış eləyəndə dedi ki, mən bir hegemon adamam, oranı zəbt eləmişəm. Bir nə yalan desəm, xahiş eləm deyil. Birinci, mən heç bir yeri zəbt eləməmişəm. Bu mənim... Rəsmi qaydada sizin adınız var. Yəni, o dedi ki, bax, bax, xanım, siz də dedi, siz də mən çox gürültülü təqdim elədiniz pisliyə doğru. Yəni, onun dediyinə. Mən yer zəbt eləməmişəm. İndi bir yerdə oturarıq, buna rahat baxarsınız. İkinci, o dedi ki, burada bir kürd ailəsi var, rayon üzrə hakimiyyətinin sərəncamı ilə. Laçınlı, Laçınlı, bəli. Burada bax bu saatları, bu orada şifahi deyil. Şifahi deyil. Orada bu dəqiqə gedir, onun ailə var və hamısı da orada yaşayır, paçlı bir kətdir. Bu adam iddia edir ki, yox, mən bura girişdi, burada mən... Maya yer verməlisəm, bu bir. İkinci, mən sizə sual verdim. Ölkədə bir, Ağcabədənin birinci 50 min hektardan çox qışlağı var, 100 min hektardan çox dövlət fondu var. Bunu müxtəlif adamlar götürüb, 200 hektar, 300 hektar inkişaf elətdirir. Mən niyə yaratdığım şeydən ona pay verməyə, hansı qanundan boşlayam, onu mağa başa salım, bu bir xaç edin. İkinci, o kimdir ki, la, bağımın bunu deyirəm. Mənim təsarifatımdan deyir ki, maya yer verir. Mən hümanistliyimdən istifadə edirəm, axsaqqallığımdan deyirəm, kətli, təsəlifliyim yaxşı. Gedib orada da, 4 dəfə komissiya gedib, birində də özü gedib, deyib, demişəm, bax, burada. Demişəm, Azər, axtı yazırlar buna 7 hektar. Dedim, saxlayın, dedim, 10 hektar yazın onu. Dedilər ki, biz də 7 hektar, da sizi sağlıca da sallan bağışdır. Dedim ki, nəyə görə? O cavan uşaqda həvəslənir, deyilir, tabi veririm, veririm, qoy 10 hektar olsun ki, o da bir özünə iş yaradır. Əgər birin yalan deyirəmsə, uzaddan demirəm, göydəki Allah mənə, balalarım özümə qəyənim olsun. Sonra dedim ki, Azər, bu yerdə mənim adımı istifadə elə, vergisin zadında mən verəcəyim. Elə razılaşdıq da. Bir müddətdən sonra bu zəhv oldu ki, yox, mən razı deyiləm, sənədləşdirəm, dedim, get sənədləşdirəm.